Deməli başlaya bilərik. Səsim gəlir. Yəqin ki. Səsim Bəli, bəli gəlir, bəli. Bəli. Aha, deməli bu gün bizim dərsimiz sonuncu dərsi olacaq. Və bu effektivlikdən gedəcək. Yəni ki, siz birinci dərside biz necə paylaşım etmək olar və profilini doldurmaq olar öyrəndik. Biz öyrəndik ki, bütün məhsulları paylaşmaq lazımdır. Bütün Çəkilərinizi yerləşdirmək lazımdır lavofoda və düzgün şəkli seçmək, cəlbedici bir şəkil olmalıdır. Parametrləri hamısını doldurmaq, düzgün kateqoriya seçmək və elə təsviri yazmaq lazımdır ki, sizin elanınız axtarışda test çıxsın. Yəni insanlar onu test tapsın və s. Və bunları hamısının bu birinci dərslidir. İkinci dərslə biz reklam eləməyi necə eləmək olar danışdıq biznes profillərdən də ə məlumat verdim. Və bundan sonra bunu hamısının biləndən sonra və edəndən də sonra bizim əsas məsələmiz odur ki, biz effektivliyi daim izləyək və onlardan nəticə çıxardaq. Yəni ki, hansısa bir problem varsa, ya da ki, yoxdaki heç problem olmasın, hər şey əla gedirsə, biz bu təcrübəni qazanaq və digər elanlarda da, yəni digər işlərimizdə də istifadə edək. Bəli, bizdə 1-ci e, kursdan sonra 20 elan paylaşanların e, sərfəli profillərlə də etdilər. O sərfəli profil əldə edənlər artıq 7 nəfərdir. Və 2-ci e, dərsdən sonra cashback aksiyasını da göndərdim, 2 nəfər ondan yararlandı. Siz də mesajlara baxıb, hələ ki yarar almamısınızsa, mesajlara baxıb görə bilərsiz ki, çox sərfəli bir cashback aksiyasıdır. Yəni ki, orada Məsələn, bu gün bir nəfər 25 manat yüklədi, amma 45 manat onun balansında oturdu və üstəlikdə profil dəldə etdi. Ona görə bu sərfa olacaq. Və bu gün də biz də effektivlikdən danışacağıq və kurs bitəndən sonra sabahda mən yenə də mesajdan göndərəcəyəm ki, WhatsApp-a yazın adınızı, soyadınızı, biz sertifikatlar hazırlayaq və inşallah bayramlardan sonra onları paylaşmaya başlayacağıq. Deməli, effektivliyin ə necə yoxlamaq olar? Bizim tətbiqdə siz profilinizdə effektiv bölməsinə keçid edə bilərsiniz. Bu effektiv bölməsi sizin reklamda olan göstəricələri, göstəricili göstəririsə, yəni ki, reklamda göstərilmə sayı, ətraflı baxış sayı, əlaqə və seçilmişlər. Bunlar nə deməkdir? Göstərilmə sayı, yəni ki, sizin elanınız neçə dəfə müştəriyə göstərilib. Bu bir müştəridə ola bilər. Məsəl üçün bir müştəriyə 10 dəfə göstərilib. Bu 10 dəfə Lavafəyə giribsə ya da Kilavofəyə girib 30 dəqiqə ərzində axtarış edibsə, 10 dəfə göstərilibsə, bu bura yazılacaq. Yəni sizin elanınız göstərilmə sayı insanlardan asıl deyil. Yəni bir insan bunu 10 dəfə də görə bilər, bir insan 20 dəfə də görə bilər. Bu göstərilmə sayıdır. Ətraflı baxış sayı o deməkdir ki, kim ki sizin elanınıza daxil olub ə elanza daxil olundan sonra bu insan bir nəfər kimi sayılır. Yəni bu insan elandan çıxıb, sonradan yenidən daxil olsa, bu yenə də 1 sayılır. Yəni ki, bir insandırsa, ətraflı baxış saydı 1 olacaq. Ona görə sizənin ətraflı baxış sayınız 30dursa, deməli 30 nəfər daxil olub. Bir nəfər bir neçə dəfə də daxil ola bilər, yenə də bir nəfər kimi sayılacaq. Əlaqə nə deməkdir? Əlaqə o deməkdir ki, kim ki sizə mesajla yazıb ya da ki sizin zənginizə yəni orada nömrəniz gizli olur. O da göstər bölməsinə klik edir və göstər bölməsinə klik edəndən sonra nömrə ona göstərilir. O nömrəni görür, bu əlaqə deməkdir. Yəni ki onun əlaqə olsa və siz görürsüz ki gün ərzində sizə cəmi 2 nəfər zəng vurub, amma orada 10 göstərilir. Demək ki bu 8-dən kimsə sizə mesaj da yaza bilər. Kimsə ki, kimdə elə də adam var ki, sizin nömrənizi saxlayıb, lakin hələ ki zəng vurmayıb, indi gələcəyə saxlayıb ki, ağlında sizdə belə bir məhsul var və sizə zəng vura bilər. Seçilmişlər də o deməkdir, yəni ki, kimki sizin belə deyək, elancını seçilmişlərə əlavə edib, yəni orada ürəyə basıb və indi nə vaxtsa gələcək də sizin elanınıza baxacaq. Və bunları baxmaq üçün belə bir qrafik var bizdə effektivlikdə. Və siz görə bilərsiniz. Göy deməkdir ki, bu ödənişli göstərilmədi. Ya Yə siz yəni siz pul ödəmisiniz və ona görə də lentdəki göstərilmə sayı budur. Pulsuzdakı siz pul ödəmədən yenə yəni də sizin elanınız gün ərzində nə qədərsə göstərilir. Bu az ola bilər. Məsələn, burada görə bilərsiniz, harda-sə burada 50 ola bilər yəqin ki, amma ödənişli 3000-dən 6000-dən 15000-ə kimi çatır. Yəni bunu siz pulla alırsınız, bu da pulsuz. 7 gün ərzində də baxa bilərsiniz, 30 gün ərzində də baxa bilərsiniz və əsas odur ki, lentdəki göstərilmə sayına ıı, burada dəyişə bilərsiniz, ətraflı baxış sayına da baha bilərsiniz, əlaqəyə də, seçilmişlərə də. Və bu effektivliyi siz hər bir elanda baha bilərsiniz, hansı ki reklama qoymusunuz. O elana daxil olub və oradan effektivliyə yenə də daxil olub siz onu görə bilərsiniz. İndi ıı, bizim birinci dərsimiz bu elanla, elanla bağlı idi, ikinci reklamla bağlı idi və onları edəndən sonra siz bura daxil olub görürsüz ki, hər şey əladır. Deməli elə də davam edə bilərsiz. Hər şey yaxşı gedir. Sizin satışlarınız da çoxdur, biznesiniz də inkişaf edir. Amma görürsünüz ki, sizdə hansısa bir baxış sayı azdır, ya da ki, əlaqə azdır, ya da ki, göstərilmə çoxdur, amma heç kim elana daxil olmur. Deməli bunu analiz eləmək lazımdır. Bunu necə eləmək olar? Müqayisə etməklə və analiz etməklə. Birincisi şəkillər və şəkillərlə eksperimentlər keçirin. Yəni bir neçə misal üçün elan yerləşdirmisiniz, eyni məhsuldur amma şəkilləri ya e, yox, e, belə deyək, bir dənə elan yerləşdirmisiniz bu həftə bu bir şəkillə, gələn həftə digər şəkillə və orada nəticədə görürsünüz ki, ikinci şəkil daha yaxşı, insanları cəlb edir, əlaqəniz çox olur. Ona görə onu istifadə edə bilərsiniz. Şəkillərlə hər dəfə eksperimentlər keçirin ki, görün hansı şəkil daha uyğun olacaq, daha çox satış gətirəcək ikincisiz çeşidlərinizi artırın. Bütün məhsulları yerləşdirin. Bu nə deməkdir? Yəni ki, siz telefonları misal üçün satırsınızsa, yalnız bir dənə telefon yerləşdirməklə sizin potensial müştəriləriniz az olacaq. Çünki yalnız o telefonu axtaran müştərilər sizinlə əlaqə yaradacaq. Halbuki sizdə çeşidlərdə 9 dənə telefon var. Onların da öz müştəriləri var. Onlar da sizinlə əlaqə yarada bilərlər. Yəni nə qədər çox maraqlı məhsullarınız olsa, o qədər çox sizin müştəriniz olacaq qiymətləri mütləq şəkildə müqayisə edin. Çünki ola bilər ki, eyni məhsuldur. Siz də satırsınız, rəqiblər də satır. Yəni onlar sizdən ucuz sata bilər. Çünki belə deyək, burada konsepsiya nədir? Sizdən də başqa çox adam paylaşır və hər insan əlbəttə ki, istəyir o daha çox satsın, daha çox qazanc əldə etsin. Ona görə bir-birinizin həmişə qiymətlərə baxmaq lazımdır ki, bazarda qiymətlər nədir? <coughs> Hansı qiymətdən daha çox satmaq olar? Əsas məsajlara tez və keyfiyyətli cavab verin. Bu çox önəmli bir məqamdır çünki mesajlara çox insan da belə deyək, önəm vermir, zənglərlə önəm verir və buna deyir ki, yəni zəng vuran insan dəqiq sizdən nə isə alacaq, yəni ona o maraqlıdır. Amma misalçə ilə insanlar var ki, onlara daha rahatdır mesajla yazmaq, mesajla məlumat almaq, bu daha onlara belə deyək, uyğundur. Ona görə kim ki onlara tez cavab verəcək və onları maraqlandıracaq o insanda o, o insandan da müştəri alacaq. Təsvirinizi yoxlayın, axtarışda biləcəyiniz sözlərdən istifadə edin. Yenə yəni də ə, bu misal üçün birinci ə, kursdan sonra, birinci dərsdən sonra 20 dənə elan paylaşan adam çox oydu. Yoxlurdum ki, bəzi elanlarda məhsulların adı əvvəldə gəlmirdi. Bu ə, biz dediy dediyimiz kimi məhsulun adı mütləq əvvəldə gəlməli idi ki, müştəri onu dərhal görsün və bir neçə də variantların edin ki, yəni onu axtarışda müştərilər necə axtaracaqsa ə, elə də istifadə edin. İndi bunları burada gətirmişəm, bəs bunların harda tapmaq olar? Yenidə effektivliyə daxil olursunuz. Bu qrafikdən sonra sizdə olacaq. Gəlin sualınız varsa chatda yaza bilərsiniz. Mən suallara cavab verim. Sonra davam edərik. Belə danışan vaxtı da yaza bilərsiniz suallarınızı. Bizdə dayanma vaxtı olacaq. Mən sizə suallarınıza cavab verəcəm. Bəli, yenə də effektivliyə daxil olursunuz və orada aşağı sürüşdürəndə sizə gö göstəriləcək ki, effektivli necə artırmaq olar. Birincisi göstərəcək ki, hansı kateqoriyada siz yerləşirsiniz. Yəni ki, mən məsəl üçün bir elan paylaşmışam, biznes üçün avadanlıq elanıdır və görmək istəyirəm ki, bu elan necə necə mənə ə, necə effektivdir? Yəni buna kimsə daxil olurmu, bu mənə gəlir, gətirirmi yoxsa yox? Mən oylana daxil oluram və görürəm ki, bəli, biznes üçün havadanlıqdadır. Addım bir. Görürəm ümumiyyətlə bu ə, elan, bu reklam mənə zənglər gətirirmi yoxsa yox. Və baxıram ki, 30 gün ərzində mən bu elanda 12 dənə zəng almışam, amma mənim rəqibim 80-58 dənə zəng alıb və bütün kateqoriya hardakiminə yaraşmışam. 19209 zəng alıb. Yəni bir hələ insan zəng vurub, amma onlardan cəmi 12 mənə zəng vurublar. Və mənim rəqibim kimdəki oxşar bir elandır, 58 vurub. Deməli nə isə düzəliş etmək olar ki, siz də onun kimi çoxlu zəfərlər qazanasınız. Və tövsiyələrə baxırsınız. Yəni birinci addımınıza baxırsınız ki, problem var yoxsa yoxdur, effektivlik necədir? Rəqibləriniz qabaqda da yoxsa yox? Siz arxadasınızsa addımı biri keçirsiniz və keçirsiz addım 2-yə. Addım 2-də görürsüz ki, bütün tövsiyəmiz odur ki, bütün məhsullarınızı yerləşdirin. Yenə də misal kimi telefonu necə ki mən əvvəldə dedim gətiririk. Yəni ki, sizin 10 telefonunuz varsa, çalışan 10 dənə yerləşdirin. Siz əmlak bir ə, daşınma əmlak bir agentlikdə işləyirsinizsə, yenə də bütün mənzilləri yerləşdirin ki, Çox adam sizi görsə, ya duplikat el elanlar sizə yeni dəyər verməyəcək. Çünki eyni məhsulu 5 dəfə də paylaşsanız, eyni müştərilər ıı, sırf o məhsula axtaran olacaq. Yəni siz daha çox müştəri qazanmayacaqsınız. Və baxırsınız, sizin aktiv elanınız birdir, amma sizin rəqəminizdə 26 elan var. Əlbəttə ki, sizdə 1-dirsə, onda 26-dirsə, müştəri yazanda telefon bu 26-dan daha çox, yəni bəli az yetti də burada onun daha çox şansı var ki, onun elanımüştərin qabana çıxacaq nəinki sizin. Sizin cəmi bir dənə elanınız var. Düzdür, sizin də müştəriniz olacaq, amma əlaqəyə baxaraq görürsüz də sizdə 12, amma onda isə 56. Çünki onda daha çox elan var. Bütün kateqoriyada isə 9000-dən çox elan var. Yəni bir elanla burdan gəlir qazanmaq çox çətin olacaq. Belə ona görə tövsiyə oldu ki, hər məhsul, xidmət üçün bir elan yerləşdirin və daha çox çeşidləriniz yerləşdirin ki, rəqiblərinizlə rəqiblərinizdən qeyri qalmayasınız. Aha, burada sualınız varsa yaza bilərsiniz. Yoxsa biz davam edək. Elanı reklam edin. Burada siz görürsünüz ki, sizin bu bir elandan, məndə indi burada bir elandan elə o da reklamda idi. Amma mənim oxşar rəqibimdə 2 dənə elan reklamda idi. Deməli onun elanı reklam olanda daha tez, daha qabaqda çıxır nəinki məni və onun üstelik də onun 26 dənə elanı var. Yəni onun 26 dənə elanından 2 dənə reklamdadı, mənim də 1-dir. Çox da pis deyil, yəni 1.2-dir. Onun reklam qabaqda çıx çıxandan sonra 2 dənə mənimki də çıxacaq, 1 dənə. Amma yenə yəni də sizdən ə, qabaqdadır. Ona görə yenə yəni də müqayisə edirsiniz ki, pullu reklamda daha çox əlaqə sayı əldə edirsiniz, daha çox. Nə qədər ki, siz məsəl üçün sizin rəqibiniz adi reklam seçirsə, siz VIP seçirsinizsə, sizin elanınız birinci çıxacaq və keçən sferdə sual var idi bu VIP-lə bağlı ki, o əhatə vermir və kateqoriyada konkurent yoxdursa, elə VIP etməmək də olar. Amma belə də qeyd eləyək ki, ə, misal ə, müştəri nə isə bizdə elə sistem qurulub ki, sizin VIP-niz sırf sizin kateqoriyada görsəl görsə, görsədil, yəni sırf sizin kateqoriyada göstərilmir. Digər kateqoriyalarda göstərilə bilər. Yəni o sırf sizin kateqoriyanıza aid deyil. VIP VIP hər bir kateqoriyada hər bir m hmm, bir etək. Müştərim saçlı AF-a daxil olan kimi orada VIP-lər çıxır. Orada da ola bilər. Ona görə daha çox göstəriləcək sizə. Və burada görürsüz ki, sizdə 1 də onda 2-dir. Siz 2-yə çoxalda bilərsiniz. Ya da ümumi olaraq 5 edə bilərsiniz. Təsəvür edin, sizin 5 dənəlik qabınız var, amma onda 2-dir. Əlbəttə ki, birinci 5 dənəsinin çıxacaq, sonra onun və müştəri o 5-i, gərək o 5-i çıxa. Keçəndən sonra o 2-yə çatsın ya da ki o, yanə yəni daha çox reklam olacaq sizə, daha çox rəngləriniz olacaq, daha çox məhsullarınız olacaq və əlbəttə ki, daha çox satar. Bundan sonra görürsünüz ki, reklamda da gördünüz ki, reklamda bir problem yoxdur. Reklam çoxdur, amma yenə də nə isə sizdə effektivlik rəqibdən azdır. Siz keyfiyyətini e, elanın yoxlayırsınız. Yəni baxın görüm nə qədər göstərilib sizin elanınız. 37 min dəfə. 154 min dəfə oxşar rəqibinin elanı göstərilib və bütün kateqoriyalarda elanlar 18 milyon dəfə göstərilib. Və baxışlara baxırsınız. Yəni neçə nəfər? Baxın, 37 minlə cəmi 218 nəfər ə, baxış sayıdı. Yəni ətraflı elana daxil olublar. Bu az bir göstəricidir. Ona görə də siz keyfiyyətini yoxlayırsınız. Keyfiyyətin də biz birinci dərslə dediyimiz kimi qiymətə baxırsınız, şəkillərə baxırsınız. Bütün parametrləri siz yerləşdirmisiniz yoxsa yox ona baxırsınız. Parametrlər niyə önəmlidir? Bunu da gedəlim. Məsəl üçün müştəri girir soyuducu avadanlığa və ona sırf su üçün soyuducu avadanlıq maraqlıdır. O da orada filtrdə seçir soyuducu avadanlığı su üçün. Və əgər siz parametri seçməmisinizsə, yalanız orada çıxmayacaq bu filtrdə. Amma siz parametrləri qeyd eləmisiniz sizə su üçün, o filtri seçəndən sonra sizin elanınız da orada çıxacaq. Buna görə bu çox əhəmilidir. Bunu heç vaxt yadınızdan çıxartmayın. Və təsviri də yenə də yoxlayırsınız. Bütün sözləri yazmısınızmı? Kifayət qədər məlumat vermişsinizmi? Ə məhsulun bütün axtarılan müşteriləri tərəfindən axtarıldı bir versiyaları yazmısınızmı? Bunlar hamısını yoxlayandan sonra düzəlişlər də edə bilərsiniz düzəlişlər edəndən sonra da görə baxırsınız görən effektivlik sizdə düzəldi, yoxsa yox. Keyfiyyətin LAN artırsınız. Burda yenə də baxın yazılı yazılıb ki, rəqiblərlə müqayisə göstərdiyiniz pisdir. Niyə pisdir? Rəqibim 154 min göstərir satış alır, 7000 də onun ə e elana baxış sayıdır. Yəni onlar onun elanına daxil olurlar. Məndə isə 218-dir. Və burada da yazır ki, pisdir. Deməli nə etməyə olar? Bu da şəkildən eksperimentlər edəcək ki, deyəndə de demişəm, filtrdə, ə e sözlərdə, təsvirdə, qiymətdə bunları hamısını yoxlayırsınız və müqayisə edirsiniz ki, siz daha üstün olasınız rəqibdən. Yəni bu konkurensiyadır. kim daha efektifti o da daha çok satacak. Sual varsa yeni de chat bölmesine yazabilirsiniz. Bugün biz son bizim kursumuz olacak ve sabah mesajdan göndereceğim ki WhatsApp'a ad soyad yazın. Size sertifikat hazırlanacak ve o sertifikatı biz size bayramlardan sonra çatdıracağız. soal yoxsa davam eləyəm Addım 5. Görürsünüz ki, sizdə ə, effektivliyin, yəni keyfiyyət də yaxşıdır, sayı da yaxşıdır. Ə, baxırsınız, görün addımımda 5-də, yəni pulunuzu necə qənaət edə bilərsiniz. Bu biznes profildir. Biz ikinci dərsdə danışırdıq və mənim ə, 27 manat mən qənaət eləmişəm biznes profilimdə nəyə görə? Çünki mənim bonus hesabım olub, mənim reklama endirimim olub və mənim rəqibim ə, daha çox həşt edəndə mən isə 27 manat özünə qənayət eləmişəm, bu bonus hesaptan çıxılıb. Mən isə 54 manatlıq reklam etmişəm. Yəni bu platin biznes profildir. Yəni 6000 bonus pul olur orada. 27 manat mənim bonus hesabından çıxıb. 27 manatdsa mənim bu kəsəmdən çıxıb yəni mənim pulumdur. Bunlar reklam olunur və 54 manatlıq mə mən reklam eləmişəm. Və burada bir problem yoxdur ki, burada yazırlar təbrik edirik, ən yaxşı biznes profil sizdədir. Yoxsa əgər hə sizdə profil biznes profili heç yoxdusa, siz addım beşdə görə bilərsiniz ki, biznes profilinizdən necə gəhnayt etmək olar. Və burada sizə tövsiyə də verdilər ki, gümüş biznes profili reklamda gəhnayt etmək və rəqiblərə nisbətən daha çox üstünlüklə əldə etmə imkanı verir. Bu banırdı. Bu brandingdir, bu əlaqə nömrənizdir, bu limitlər də əsas göstəricidir ki, sizin bütün məhsullarınız paylaşma imkanı artır, limit çoxalır. Necə ki və sərfəli profil biz sizə hədiyyə eləmişik, görürsüz ki, daha çox paylaşa bilirsiz, imkanlarınız yəni ki, böyüyür. 1-2 elan deyil bu artıq, bu artıq bir kiçik bir biznes kimidir. Elanları paylaşırsınız, indi hansısa satılıbsa deaktiv edirsiniz, yenidən paylaşırsınız. Yəni imkanlarınız çoxalır. Beyim də burada tövsiyə verir ki, üstünlüyü əldə etmək üçün gümüş biznes profil keçin. Burada tövsiyə edilir ki, Burada tövsiyə edilir ki, məslərə dalın. Yəni ki, bəl, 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 buyurun. A, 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 a. buyurun. Buyurun. Buyurun, tövsiyə nə? Bəli, yəni tövsiyə edilir ki, siz biznes profili gəy alanda məslərə dalın. Biz yəni bizim satış menecerlərimiz var ki, onlar sizin Ə, profilinizi yoxlayırlar. Onlar ə, ə, baxırlar ki, sizə hansı biznes profil daha uyğun olar? Sizin təcrübələrinizə görə, sizin biznesinizə görə onlar hər bir şeyi ə, sistemdə analiz edib və sizlə sizdən də məlumat alıb sizə ən yaxşı məsləhət edəcəklər. Yəni biznes profildə 1 illik alırsınız. Bu bir uzun bir müddətdir. Ən ucuzu 115 manatdır. Bu, yəni ə buna ödəniş edirsiniz. Ona görə də tövsiyə edilir ki, biznes profil alanında siz mütləq məsləhət alın bizim mütəxəssislərimizdən. Və məsləhət alanda da orda nömrənizi qeyd edirsiniz. Sizə geri zəng vururlar və biznes profil haqqında bütün məlumatları verilir. M bu 6-cı addımdı. Bir saniyə mən dəqiq yoxlayım. Bəli, 6-cı addımdı. 6-cı addım mesajdan burada söhbət gedir ki, siz neçə DM cavab verirsiniz və mesajlara neçə faizdən cavab verirsiniz. Yəni ki, elə mesajlar var ki, cavabsız qalır və bu reyting sizin profilinizdə görsənir. Məsəl üçün mən bir müştəriyəm. Mən sizdən nə isə almaq istəyirəm. Profilinizə daxil oluram, görürəm ki, siz 10% cavab cavablandırırsınız və mənim artıq sizə yazmam, yəni belə deyək, həvəsim də və motivasiyam da ölür. Çünki bilirəm ki, yazsam siz mənə cavab verməyəcəksiniz. Amma 100% görsəm, mən biləcəyəm ki, aha, mən buna indi yazsam, bu mənə 100% cavab verəcəyi. Eyni şey də vaxtlandır. Yəni ki, orada mən görsəm ki, siz 1 saatda cavab verirsiniz, Bu mənim üçün əlverişli olacaq ki, mən də yazacam, işlərimi görəcəm, siz mənə cavab verəcəksiz, bütün məlumatı mən alacağam və qərar, qərar verəcəyəm ki, mən məhsulu sizdən alım yoxsa yox. Amma orada görsəm ki, bir gün ərzində cavab verirlər, heç mənim maraqlı olmaz sizə yazmaq ki, bir gündən sonra onsuz da məlumat veriləcək. E, digər yerdən axtarım ki, tez bir zamanda məlumat alın. Ona görə bu e, göstəriləcək göstə bu göstəriciləri yüksək saxlamaq lazımdır bütün mesajlara cavab vermək lazımdır. Daha tez cavab vermək lazımdır. Gördüyünüz mesaj gəlir, daxil olub salam yazıb ə, məlumat vermək lazımdır. Və görürsüz lider 1 saatda cavab verir, mən isə 3 saatda cavab verirəm. Mən 100% am, ona görə mən elə lider sayılıram. Burada bir neçədən 100% ola bilər. Hamımız lider sayılacaq bula yenə tövsiyələr yazılıb ki, bütün mesajlara cavab verin. İstifadəçilərin cavab üçün uzun müddət gözləməyə məcbur etməyin. O rəqiblərdən cavab alacaq və onlardan alacaq. Əgər push bildirişsizdə diaktivs aktiv edin, yəni ki, sizin bu Lalafo tətbiqinizin onun uvidomlenyası, onun bildirişlərini aktiv edin ki, nə vaxt ki mesaj gəlir, sizə tez-tez bildiriş gəlsin. Və Həmişə müştərilə danışanda, məsəl üçün müştəriyə bildirir ki, qiymət nədir? Salam, sizə deyirsiz ki, qiyməti 150 manatdır. Görürsüz ki, bu halda bundan sonra biraz da məlumat da verə bilərsiniz ki, yəni belədir bu məhsul, məhsul üstünlükləri onu bildirə bilərsiniz ki, daha onu maraqlandırasınız, o da sizdən alış etsin. Amməndən də sual verim, cavab verim, sonra biz axırı axırıncı slaydımızı danışarıq. Sual bu belədir ki 1 saniyə. Reklam yerləşdirdikdə siz necə məsləhət bilirsiz? Hərəsinin ən azı və ya orta olan məbləğdə olan reklama yerləşdirsə effektiv olar, yoxsa ən son qiymət olanı yerləşdirək? Belə olur ki, kimsə də pul az qalır, hamısı reklam olsun deyə az olanı yerləşdirirəm. Bəli, mən ə, sual belə başa düşdüm ki, bir neçə elanı az bir miqdardan ə, reklam edək yoxsa az məhsul amma vitrinə reklam edək bilirik ən effektiv yol odur ki sizin misal üçün mağazada bütün məhsulları yerləşdirdiniz və ə, misal üçün 50 dənə məhsul yerləşdirdiniz və əlbəttə ki VP seçmək sizə effektiv daha çox verəcək ona görə siz niyə yenirsiniz siz ən ə, bərk gedən ən belə yaxşı satılan məhsulları seçirsiniz ya da ki siz onu indi satmaq istəyirsiniz, onları seçirsiniz. 2, 3 və onları VIP edirsiniz ki, sizin elanınız qabağa çıxsın. Və bu elan keyfiyyətini də artırırsınız, təsvir də, şəkil də, hərbi şeyə və bunu VIP edirsiniz. Sizin elanınız hər bir yerdə qabaqda çıxacaq və bu müştərini maraqlandıran müştəri daxil olacaq sizin səhifənizə və avtomatik olaraq digər elanlara görəcək. Buna görə VIP daha effektiv olar ki, sizin elanınız həmişə qabaqda çıxsın. Müştəri də ondan sonra da elə daxil olub digər məhsullara da baxa biləcək. Hətta siz qızıl və ya platin biznes profillərində ədəbilsəniz, əldə etsəniz, sizin elanınıza daxil olsa müştəri, orada altdə yalnız sizin elanınızı görəcək. Yəni orada rəqiblərin elanı oxşarda olmayacaq. Bir dənəsini elanınızı görəcək. Məsəl üçün telefon satırsınızsa, iPhone gördüysə, iPhone-a daxil olandan sonra aşağıda sizin digər telefonunuzu da görəcək. Ona görə məsləhət odur ki, siz həmişə ən yüksək ə, reklamı seçəsiniz, VIP seçəsiniz. Yenə də sizin büdcəyə uyğun olsun və sizin bütün məhsulunuz yerəşdirəndən sonra nə də sualınız olsa yazın. Deməli indi biz uğurlu satış etmək üçün və gərəkli edətmək üçün nə lazımdır sualına gəldik. Bizdə 3 dərs oldu və qısa bir belə deyək, bütün məlumatları əlbəttə ki, saxlamaq yadda saxlamaq çətindir. Ona görə bizim YouTube-da da videolarımız var. Lalafo Azərbaycan profildə YouTube-da baxa bilərsiniz ya da ki mənə həmişə WhatsApp-da yazıb məlumat əldə edə bilərsiniz. Və burada Sadəcə belə bir qısa məlumat yazdım ki, bu daha ə, yaxşı yaddaşda qalır ki, qısa bir məlumatdır. Bunları biz bilsək, daha çox effekt əldə edəcəyik və bizim də gəlirlərimiz də artacaq, daha çox satış edəcəyik, biznesimiz də böyüyəcək. Birincisi profili tam olaraq doldurmaq lazımdır. Burada belədir, biri var şəxsi profil, biri də var biznes profili. Yəni sizin profilinizdə ə, bir hansısa digər profil yoxdursa, sərfəli profil olsun, gümüş olsun, qızıl olsun, platin fərqi yoxdur. Sizdə yanlış şəxsi məlumatlar olacaq. Əgər amma siz ən balacıdan başlayıb sərfəli indi misal üçün əldə etmisiniz. Orada da məlumatlar doldurulmalıdır. Şirkətin adıdır, şirkət haqqında məlumatdır, nömrələrinizdir, sosial şəbəkədir və s. Bu məlumatlar hamısını doldurmaq lazımdır. İkincisi elanı düzgün hazırlayıb paylaşın. Yəni ki, biz dediyimiz kimi düzgün şəkil, təsvir, parametrlər Ə, qiymət və sair. Yəni bunu hamısını düzgün edib paylaşmaq lazımdır. Ə, yəni elə olur ki, vaxtımız düzdə olmur. Elə bir dəqiqə nə isə tez girib live-ı paylaşırıq, amma sonra da ona görə də effekt görürük. Ən yaxşısı biraz ə, bir gedər çox vaxt ayırmaqdır, amma sonunda biləsiniz ki, vaxt ayırdız, bunun nəticəsində gördüz. Yəni zəhmətin həmişə nəticəsi olur. Buna görə düzgün elanı paylaşıb hazırlayıb paylaşmaq lazımdır. Üçüncüsü bütün məhsullarınızı paylaşın. Məhsul azdırsa, yalnız bunu satmaq istəyirsə, bu başa düşülən bir şeydir, amma biznesi böyümək istəyirsizsə, məhsul çeşidlərinizi də böyümək, böyütmək lazımdır. Bütün məhsullarınızı da paylaşmaq lazımdır. Ola bilər bu xidmətdir. Burda yəni ki, artıq bu sizin xidmətinizdir. Orda məhsul olmur. Onları biz tövsiyə edirik ki, siz hər bir xidmətinizi paylaşasınız. Yəni ki, mən bunu da görürəm. Məsəl üçün bu ustadırsa, ustadan çox bir iş olur. Bir dəfə paylaşın ki, aboy kle vura bilirsiz. İkinci dəfə paylaşın ki, pol vurmaq olar vəsə yarən hər bir xidmətə bir elan olsun. 4-cü bizə elanda gündəlik reklam qoşun. Yəni sizdə hər belə deyək, bir şirkət olaraq ya da bir sadəcə sahibkar olaraq həmişə reklama çalışın, pul ayırılma, bacarın çünki bu investisiyadır. Siz biznes böyütmək istəyirsinizsə bütün məhsulları paylaşırsınız və buna bir hansısa bir məbləğ ayırın ki, hər halda bunu biləsiniz ki, bu məbləğ reklama gedəcək və bu reklamın nəticəsində daha çox gəlir gətirəcək. Yəni Bir vaxt reklamsız sadəcə paylaşasınız, gəlir az ola, amma reklamla paylaşırsınız, daha çox satırsınız və daha çox tanınırsınız, da. İnsanlar tanısın ki, bu yerdən mən bunu ala bilərəm və müştəri bazanı da toplaya bilərsiniz. 5-ci mesajlara və zəngələrə tez cavab verin, çox önəmli bir məqamdır, çünki bu satışda əsas odur ki, satışda siz daimi müştəri ilə ünsiyyətdə olursunuz. Satışda siz Əsas ə, düzdür, məhsulunuz olsun, məhsulun keyfiyyəti və s. amma müştərilə necə davrandınız, müştəriyə necə ə, təqdim elədiniz məhsulu, necə satış ə, prosesi keçirdiniz? Bunlar hər hansı önəmlidir ki, müştəri birincisi gələcəkdə də sizdən yenə danış veriş eləsin. İkincisi də öz dostlarına, qohumlarına hamıya tövsiyə etsin ki, mən bunu buradan almışam və məsləhət görürəm. Yəni ona neqativ bir təcrübə saxlamaqla siz tək o müştərini yox, onun ətrafını da itirə bilərsiniz ki, çünki artıq kimsə ondan soruşsa ya da ki, eee onun bir bu təcrübə neqativ qalsa, bu yalnız sizə ziyan vuracaq. Amma pozitiv bir təcrübə olsa, heç sizdən almasa belə, yenə də bir yaddaşda qalacaq ki, sizə yazıb onun Mən ruh yağı qallandırdınız, maraqlı bir söhbət elədiniz, belə deyək, məhsul haqqında və yaddaşda qaldınız. Gələcəkdə də sizdən nə ala bilər. Bu vaxt bir sərf edirsiniz, yenə də investisiyadır ki, müştəri gələcəkdə gəlsin ya da ki, onun ətrafı sizdən alsın. Və 6-cı eksperimentlər keçirmək, analiz eləmək, ə, nə isə yaxşı getmirsə ə, bu yoldan yəni çəkinməmək, yenidən cəld eləmək, yenidən eksperimentlər keçirmək, yəni ki, ə, nə isə alınmırsa bizdən məsləhət almaq, hansısa dəyişikliklər eləmək, hər dəfə belə aktiv olmaq lazımdır. Nə isə alınmırsa ə, onu ə, belə deyək, ondan çəkinmək lazım deyil. Pulunuza qənaət edin. Yəni Lavo-da siz biznes profil almaya da bilərsiniz. Ə, limitlərinizi çoxaltmaya də bilərsiniz. Hər bir müştərə bu imkan var. Sadəcə elanlarınızı paylaşıb və reklam edə bilərsiniz. Amma sizin nəticəniz də olacaq, effektiniz də olacaq. Amma bu o büdcə ilə nə qədər kişis işlədirsiz, biznes profirsiz, endirimsiz vəsait. Siz çox xərcləyəcəksiniz. Yəni ki, xərciniz çox çıxacaq, effekti də yaxşı olacaq. O sözsüz, amma qənayət eləsəniz, siz eyni pul xərcləyəcəksiz, amma effekt daha çox alacaqsınız. Çünki o hərc etdiyiniz pul artıq endirimlə xərclənir və daha çox reklam olunur. Nə qədər çox reklam olursa, o qədər çox insan sizin məhsulunuzu görür, yaxşı təcrübə saxlanılır və satışlar böyüyür. Ona görə pulunuza çalışın qənaət etmək lazımdır. İnvestisiya, reklama et etməyə qorxmamaq lazımdır. Daha çox tanınmaq reklam eləmək, amma yenə də çalışmaq ki, ə, elə eləmək, elə çalışmaq lazımdır ki, siz ə, az pul xərcləyəcəksiniz, amma effekti çox olar. Məsəl üçün bir dənə VIP ə, elanı qoyasınız, amma o məhsul elan o qədər gözəl ola bilər ki, siz az xərcləyəcəksiniz. Amma kimsə 5 dənə elan qoyur, yenə də VIP-nə, amma ə, elanlar elə də yaxşı olmur. Sizdən az effekt əldə edir. Halbuki sizdən çox hərcli pul siz ondan az sərf edirsiniz amma çox effekt əldə edirsiniz. İndi keçək suallara. Gələcəkdə pulu elanlarda endirimlər fikirləşirsiniz? İnşallah, bəli, pulu elanlarda bizdə hazırda hər bir kateqoriyanın meneceri var. Məsəl üçün biznes üçün avadanlıq kateqoriyasının ə avtota hissələrin kateqoriyasının və mebel kateqoriyası bu eee və digər kateqoriyalarda yenə də baxış keçirilir əlbəttə ki və eksperimentlər də keçirilir ki hansısa kateqoriyada eee çox reklam bahadırsa onlara endirim eləmək hansısa bir bayramlarda vəsayir bu nəzərdə də bəli tutulub ki hansısa kateqoriyalarda reklamlara endirim eləmək biznes üçün avadanlıqdan məsəl üçün var idi. Dekabr ayında, Noyabr ayında bu Black Friday-ya görə biz reklamı salmışdıq 20 qəpiyə. Yəni belə aksiyalar olacaq. Nə görə? Keçən dəfə də yazmışdın, bildirişlər səssiz gəlir deyə mesajlara tez cavab yazmaq olmaz çox vaxt. Elə olur telefon əldə olmur, biraz gec yazırıq. Xahiş edirəm onu da mümkün qədər həll edəsiz. Çoxsan, çox sağ olun, çox kömək olursunuz. Bəli, bu problem bizdə, yəni ki, ilklərdədir. Tez bir zamanda düzələcək. Artıq bunun üstündə işləyirlər və tez bir zamanda düzəlməlidir, çünki biz başa düşürük ki bu sizin saçlarınıza da təsir edir. Cavabsız cavabsız qalırsa, söz daha çatırsınız, ona görə tez bir zamanda həll olunacaq. Məndə bu səssiz məsələni toxunacağıdım, mesaj səssiz gəlir. Bəli. Bildirdiyim kimi artıq biz onu tez bir zamanda aradan qaldıracağıq ki, mesajlar səslə gərsin. Məndə özümdə də elə problem var. Telefonda səssiz gəlir. Deməli bizim bu 20 elan paylaş sərfəli profiləldir. E, sabah kim yenə də aktivdir? Sabah 30-udur. 30-u e, 6-ya kim? Bunu edə bilərsiniz. WhatsApp-da yazıb sərfəli profiləldir deyə bilərsiniz. Cashback da aktivdir sabah kimi. Sabah son gündür. Kim yükləyəc balansına pul? WhatsApp-a yazsın. Biz ona bonus əldə edəcəyik və üstəlik kimdə hələ ki profil yoxdur, profilələyəcək və sertifikatda sabah mesaj xamiyar gələcək. Baqlışdığın şey ara deyirəm. Buyurun Buyur, mən. Bu çox təcili şəkildə çıxmalıyam. Yəni bu Promotmən təsir eləməz. Yox, artıq bitirmiş yoxsuz da. E, çox sağ olun çox sizə boşaltdığınız vaxtınız aldıq. Xeyr, xeyr, çox təşəkkür edirəm. Mən 3-ci dərsdən axıra kimi qoşulmuşam. İndi çox vacib hal məsələsinə görə təşəkkür. Çox sağ olun, qoşulduğunuz üçün təşəkkür edirəm. Uğurlu, uğurlu çıxarlar arzu edirəm. Sağ olun. Uğurlu, olun. Bəli, deməli sabahda mesaj göndərəcəyəm ki, siz WhatsApp-da mənə ad soyad göndərin. Biz sizə sertifikat hazırlayaq. Beləliklə bizim bu kurs sona çatdı və YouTube-da da, da paylaşacağıq. Fikirləşirik ki, gələcəkdə yenə də bu kursu keçək. Daha çox adam əhatə edək, çünki biz bu kursda yalnız sifa faydələri əhatə etmişik, amma görəcəyik indi insanlara maraqlı olsa daha çox insanlara bunu keçə bilərik. Buna görə sualınız varsa yenə də verə bilərsiniz, yoxdursa kurs sona çatdı. Hamınıza çox sağ olun ki, qoşulmusunuz. Siz də vaxt ayırdınız. Ümid edirəm bu faydalı oldu sizin üçün. Nualfon da əsas məqsədi odur ki, istifadəçilər razı olsun və gəlirini artırsın. Bolsal yoxdusa o zaman bitirək. Çox sağ olun, gecəniz xeyirə qalsın. Çox sağ olun Əmin bəy, sağ olun Şəlalə xanım.